Prezident İlham Əliyev Azərbaycan xalqını 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibəti ilə təbrik edib. Təbrik mətni Azərtajda yayımlanıb. Əziz həmvətənlər, hörmətli soydaşlar, Azərbaycan xalqını milli mənəvi bütövlüyünü təcəssüm etdirən 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibəti ilə sizi ürəkdən təbrik edir. Hər birinizə ən səmimi arzu və diləklərimi yetirirəm. İlk dəfə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə qeydə alınmış bu tarixi gün xarici ölkələrdə məskunlaşıb yaşayan milyonlarla soydaşımızın Azərbaycançılıq məfkurəsi ətrafında sarsılmaz birliyinin və vətənə sədaqətinin rəmzi kimi hər il xalqımız tərəfindən ruh yüksəkliyi ilə bayram edilir. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.